1962-ci ildə Azərbaycanda Milli Azadlıq Qərərgahı yarandı. Həmin qərərgaha Oktay Eldəgəz başçılıq edirdi. Onun da daxil olduğu 95 nəfər ziyalı Milli Azadlıq Qərərgahına toplanmışdı. Oktay Eldəgəz 25 il bu hərəkata rəhbərlik etmişdi. Onun muavini görkəmli akademik Xudu Məmmədov idi. Milli Azadlıq Qərərgahının nümayəndələri Sovet hakimiyyətinin Azərbaycana qarşı olan bütün mənfi qərarlarına qarşı mübarizə aparırdılar. Əslində Oktay Eldəgəzin Sovet hakimiyyətinə qarşı mübarizəsi Milli Azərbaycan qərərgahının yaradılmasından da əvvəllər var idi. Onun həmin rejimə qarşı nifrətinin yaranması 37-ci il repressiyalarından başlayıb. Həmin vaxt ölkəmizin bir çox ziyalısı haqqında ölüm hökmü və sürgün qərarları ona pis təsir etmişdi. Oktay Eldəgəz 1958-ci ildə Sumqayıtda rejimin əleyhinə təşkil olunmuş mitingində təşkilatçılarından olub. Həmin mitingin nəticəsində bir çox vəzifələr Azərbaycanlılar gətirilmişdi. Siyasi fəaliyyətdən əlavə Oktay Eldəgəz həm də ədəbiyyatla məşğul olub. O bir sıra hekayə, oçerk və novellaların müəllifi idi.